Salam əziz şagirdlər, sizlə bugünkü mövzumuz mətnlərin yığılması mövzusudur. Gəlin iki şəkil arasındakı əsas fərqə baxaq. Gördüyünüz kimi hər iki şəkildə mətnlər daxil edilmişdir. Birinci şəkildə mətn qrafik redaktorda, ikincidə isə mətn redaktorunda daxil olunub. Bildiyiniz kimi, qrafik redaktorda mətnin daxil edilməsi üçün əlavə mətn qutusundan istifadə olunmalıdır. Ona görə də, mətnlərin daxil olunması üçün ən əlverişli yol mətn redaktorlarından istifadə edilməsidir. İnformasiyanı kompüterə daxil edərkən onun həcminə diqqət etmək lazımdır. Əgər verilmiş mətnin həcmi böyük olarsa, mətn redaktorlarından istifadə daha əlverişlidir. Bəzi mətn redaktorlarına nəzər yetirək, WordPad, Notepad və Word mətn redaktoru. Biz sizinlə WordPad mətn redaktorunu öyrənəcəyik. Mətn redaktorunda işi bir neçə mərhələyə ayırmaq olar. Mətnin daxil edilməsi, yəni mətnlərin yığılması. Redaktə olunması dedikdə isə, mətndə olan hər hansı bir səhvlərin düzəldilməsidir ki, bura orfoqrafi və qrammatik səhvləri aid etmək olar. Mətnin formatlanması dedikdə isə, şriftinin ölçüsünün və formasının dəyişdirilməsi başa düşülür. Ən sonda isə mətnin çap edilməsi. Mətn kompüterə adətən klaviatura vasitəsilə daxil edilir. Hər bir mətn hərflərdən, rəqəmlərdən, durğu işarələrindən ibarət olur. Mətni təşkil edən belə işarələr simvol adlanır. Mətn redaktorunun iş sahəsində yanıb sönən şaqlıq xətti isə kursor adlanır. Dilin seçilməsi alqoritmi. İş masasının sağ aşağı küncündə klaviatura indikatorunu tapırıq və üzərində vurduqda belə bir pəncərə açılır. Sıçanın göstəricisini sətirlər üzərində gəzdirdikdə, sıçanın göstəricisi hansı dilin üzərində olursa, o sətrin rəngi dəyişir. Azərbaycan dilini seçirik və klaviatura Azərbaycan əlifbası ilə iş rejiminə keçir. Eyni ilə biz bunu klaviaturadan Shift-Alt düymələrini eyni zamanda vuraraq yerinə yetirə bilərdik. Gəlin klaviaturanın tarixi haqqında belə bir maraqlı yazıya baxaq. İlk yazı makinalarının klaviaturasında hərflər əlifba sırası ilə düzülmüşdü. Tezliklə aydın oldu ki, sürətli yazı zamanı hərflərin olduğu qollar bir-birinə ilişir. Makinasının yığım sürətini azaltmaq üçün klaviaturada hərflərin yeri elə dəyişdirildi ki, tez-tez rast gəlinən hərflər şəhadət barmaqlarından uzaqda yerləşmiş olsun. Beləliklə, QWERTY adlandırılan düzülüş meydana çıxdı. Hazırda bu düzülüşə zərurət olmasa da, ənənə üçün QWERTY düzülüşü standart kimi qəbul olunub. Kompüterdə mətn yığarkən barmaqlar klavişlərin üzərində düzgün yerləşdirilməlidir. Belə ki, sol əlin barmaqları A, S, D, F hərflərinin üzərində, sağ əlin barmaqları isə J, K, L, I hərfinin üzərində, baş barmaqlar Space, boşluq klavişinin üzərində olmalıdır. Gəlin indi WordPad mətn redaktoruna keçid edək və bəzi tətbiq hissələrinə nəzər yetirək. Əvvəldə də qeyd etdiyimiz kimi, yanıb sönən işarə kursor adlanır. Hal-hazırda ekranda gördüyünüz yanıb sönən işarə kursordur. Gəlin klaviaturanın bəzi klavişlərinə nəzər yetirək. Backspace kursordan solda yerləşən simvolları silir, Delet isə sağda yerləşən simvolları silir. Hər hansı bir söz yazıram. Backspace-i vursam, kursordan solda yerləşən simvolları silərəm. Delete klavişini vursam isə, kursordan sağda yerləşən simvolları silmiş oluram. Enter düyməsi yeni abzasa və ya sətrə keçmək üçün istifadə olunur. Enterin üzərinə vurduqda yeni bir sətrə keçmiş oluruq. Caps Lock sözləri böyük hərflə yazmaq üçün istifadə olunur. Caps Lock-un üzərində vurur, hər hansı bir söz yazırıq. Gördüyünüz kimi WordPad sözü böyük hərflərlə yazılmış oldu. Shift klavişi isə bir hərfi böyük yazmaq üçün istifadə olunur. Yazmaq istədiyimiz hərfi Shift düyməsi ilə eyni zamanda vursaq böyük hərflə yazmış oluruq. Məsələn, A hərfini Shift klavişi ilə eyni zamanda vururam, onda A hərfimiz böyük yazılmış olur.
Əgər öz yazı bacarıqlarınızı inkişaf etdirmək istəyirsinizsə, Pen Fast Finger proqramından istifadə edə bilərsiniz. Bunun üçün axtarış hissəsində Pen Fast Finger yazsanız, bu proqrama daxil olursunuz. Proqrama daxil olduqdan sonra belə bir pəncərə görünəcək. Əgər sizə verilən kiçik mətnlərin Azərbaycan dilində görünməsini istəyirsinizsə, bu hissədən Azərbaycan dilini seçməlisiniz. Və yazmağa başladığınız andan etibarən 1 dəqiqə vaxtınız getməyə başlayır. Və sonda sizə 1 dəqiqə müddətində nə qədər söz yaza biləcəyinizi göstərir. Və yazıb bitirdikdən sonra belə bir pəncərə açılır. Correct Words hissəsində sizin düz yazdığınız sözlərin sayı, Wrong Words hissəsində isə səhv yazdığınız sözlərin sayı qeyd olunur. Siz də bu proqramdan istifadə edərək öz yazı bacarıqlarınızı inkişaf etdirə bilərsiniz və 1 dəqiqə müddətində yazdığınız söz sayını şərh bölməsində qeyd edə bilərsiniz.